Cənab Heydər Heydərova şikayət ərizəm var. Bu Qazax şəhəri meçetlə üzbəüz hamamda işləyirəm mən. 6 ildir masajist işləyirəm. Bizim bu müdür Əzimov Eldəniz icarəyə götürüb. Mən özüm veteran nəvəsiyəm, hərbiçi başçıyam. Bura fahişəlik üzrə bağlanmışdı əvvəllər. Mən ailəli olduğuma görə bu mənim adımla istifadə elədi, buranı açdı. İndi də deyir ki, git hər istəyirsən, icra da kimdir, nə polis də kimdir, rəis də kimdir, hər istəyirsən şikayət elə. Mənim qonşuları qızışdırır, mənim üstümə salır. Özü də ki, nə bilim, mənim haqqımda nə mora bura şikayət yazır. Heç kim baxmır, bu adam 3 arvad alıb, 3 arvadını da boşuyub, hamı maraqlana da bilərsiniz. Əzimov Eldəniz Aybəniz Şarlıq Sarayında fahişəxanalıq yaradıb. Bu, neçə dəfələrlə bura klient gəlib, pis-pis təkliflər olunub, demişik, deyib, mən neməz kimi adamam, mənə pul lazımdır, mənim kreditimi yola sal, mən neməz kimi insanam, mənə pul lazımdır, pulu hər şeydən üstün tutur. Mən xahiş eləyirəm, Əzimov Eldəniz barəsində ciddi tədbir görünsün, sizdən xahişim budur, yəni işçilərlə davranışı pisdir. Bu adam fahişəliyə cəlb eləmək istəyir. Mən ailəli olduğum üçün, 2 dənə əsgər böyütdüyüm üçün bu adam bax, mənə göz verib, işıq vermir. Qonşuları gəh qızışdırır, gəh mənim üstümə deyir, adam göndərir, gəh mənə pis-pis təkliflər elətdirir. Bu adam deyir ki, mən SSR qazetinin jurnalistiyəm. Özü də öz başına yazır, öz başına da şey eləyir, peçat vurur VN-lə. Yəni, mən xahiş eləyirəm ki, mən gələcək əsgər anası adından xahiş eləyirəm ki, Qazaxda Məmə Hərəmova Samirə, Vaqif qızı, son 5-də Nərmanov qəsəbəsində yaşayıram. Ailə vəziyyətim pis olduğuna görə mən məcburiyyət qarşısında masajist işləyirəm. Xahiş eləyirəm, ciddi tədbir görülsün. Əzimov Eldəniz Aybəniz adlı Şarlıq Sarayı alanda orada quşxana yaradıb. İstəyir ki, buranı da elə, məni də uzaqlaşdırmaq istəyir ki, burada qəhvəxana yaradı. Xahiş eləyirəm, bu barədə cənab Heydərov mənə köməkliyə eləyəsiniz. Ciddi tədbir görürsünüz. Bax, bu adam vəsiqəsi olmaya-olmaya mənə deyir ki, mən jurnalistəm, nə biləm, nəyəm, mənim dalımda Bakı durur, KQB durur. Xahiş eləyirəm, mən ailə vəziyyətim pis olduğuna görə gəlib bu obyektə işləyirəm, amma 6 ildir. Xahiş eləyirəm, köməkliyiniz dəysin. Ciddi tədbir görsün. Əzimov Eldəniz barəsində ciddi tədbirlər görünsün. Araşdırma aparsın. İcra başçısı burada fahişəxanalıq üzrə bu qıraq vətəndaşı gəldiyinə görə burada bağlanma oldu. Cəmil adında qıraq özbək vətəndaşı gəldiyinə görə burada özü deportasiya eləyib, qoyulub. Xahiş eləyirəm, bu barədə ölçü götürülsün. Əzimov Eldəniz barəsində ciddi tədbir görünsün. Sizdən xahişim budur. Cənab Heydərov, köməkliyiniz dəysin, mənə 2 uşaq anası olduğum üçün, az təminatlı ailə olduğum üçün məcburiyyət qarşımda mən bu işlə məcbur olub işləyirəm. Sizin köməkliyiniz xahiş eləyirəm, dəysin mənə. Əzimov Eldəniz barəsində ciddi tədbirlər görünsün.